Salam, salam. Ay gel. Salam, salam. Amin. Kimleri görürüm ha? Ben kimleri görürüm burada? Elif ana. Salam, salam kardeş. Olsun müəllim, sən Allah. Aşı səni mən bir əsrdir görmürəm sən. Hardasan ha? Buradayam da, görüşəydik. Gəlişinlə gedişin qardaş bilinmir. Bir dəfə bir axda, bir tələbəli yoldaşı, bir 5 il bir otaqda yaşamışıq. Başının o Karqanovunda 5 il. Özünü görməsin də, sənin özünü görməsin. Sənin YouTube kanalını həmişə izləyirəm. Sənin Instagram səhifəni həmişə izləyirəm. O sən yaratdığın o yaradıcılıq ki var, o dünyaya dəyər. Sən məni görmək vacibdir. Vacibi odur ki, mən səni və sənin çəkdiyin bütün o bizim doğma kəndimizin tarixini görürəm, o elə dünyaya dəyər. Allah sənin canını sağ eləsin, sən bu yaradıcılığından qalma. Çox gözəl fikirdir, çox gözəl təşəbbüsdür. Sağ ol, Məhəmməd. Sağ ol, xoş gəlmişsiniz, canım. Allah rahmet eylesin. Allah rahmet eylesin. Allah rahmet eylesin. Bu neçə illər axtardıqlarımız hamısı bir yerdədir. Durun, nə var, necəsən? Çəkəcək pulla. Mərhəbəz olun. Pulla, pulla. Xoş təsadüfdir. Qismətə bax ki, mən gəlib. Ya Allah, Allah şəhidlərimizi rəhmət eləsin. Bugün möhtəşəm günlərdən biridir. Oradıqda 74-24-cü il, 50 ili münasibəti ilə qardaşların möhtəşəm təşkil etdiyi bu mübarək gün bizə nəsibdir ki, vətən, ana, torpaq uğrunda canlarını fəda etmiş, ordugahın, Azərbaycanın fəxri olan və əbədi yaşayan şəhidlərimizin məzarını ziyarət etmək bizə nəsib olmuşdur. Qardaşım gözəl qeyd etdi ki, Allahın mübarək kitabında şəhidlər ölmürlər. Doğrudan da belədir. Xoşbaxtdır o məkan, o kənd, o ölkə ki, onun şəhidləri var. Allah, şəhidlər varsa, deməli, vətənimiz var, ana yurdumuz. Sonra danışaq. Allah bir daha müharibə odunu bizim xalqımıza, vətənimizə göstərməsin. Valla, mən qurul hissi ilə deyirəm ki, o 44 günlük müharibə dünyaya elə bir silinməz iz saldı ki, Azərbaycanı tanımayan ölkələr o 44 gündə Azərbaycanı tanıdılar. O Azərbaycanı tanıdan bizim bu mağrur əbədi yaşayan şəhidlərimizdir. O analar ağzı çəklər ki, onlara halal süt və göz yaşları ilə layla çalıb vətən, ana, doğma sözünü öyrədir. Və onu da müəllimlər qəlbimizdə həkk ediblər. Vallahi, bəxtəvərdir o xalq. Mən 70-ci illərdən danışıram ki, Azərbaycan xalqı dünyada ən müdrik bir xalq sayıldı. O vaxtı beynəlxalq orqanlar axtarışlar aparırdılar və qərar çıxartdılar ki, dünyada ən müdrik xalq Azərbaycan xalqıdır. Nə böyük bu Allahın bizə nəsib etdiyi müjdədir bu sizə qurban. Bu gündə elə o müdriklərin, Allah onları qəni-qəni rəhmət eləsin,
onların bizim qəlbimizdə qoyduğu o ədəb, ərkan, tərbiyə, mərifət, hörmət, böyüyə, ağ büsəyə, ağ saqqalı olan hörmətdir ki, bugün bizi bura yığıb və biz şəhidlərimizin qarşısında onlara Allah rəhmət etsin. Allah rəhmət etsin. Allah qalanlara can sağlığı versin. Allah buradiyahı, həmişə buradiyah tanınıb, ümidvaram ki, bundan sonra da öz gözəl, müdrik, ağ saqqal, mərifətli, ədəb arkanlı kişiləri ilə həmişə tanınmış və tanınacaqdır. Sağ olun. Sağ olun. Sağ olun. Zaşir müəllim, əziz dostumuz, bugünkü gününüz mübarək olsun. Buyur. Məhəmməd müəllim, biz də sizə minnətdarıq. Bugünkü gündə gəldiniz bizim bu xoş təsadüfdür. Qeydə aldınız. Çox sağ olun, minnətdarıq. Bugünkü gün münasibəti ilə hamısını burada olanları təbrik edirəm. Uzun ömür, can sağlığı. Eyni zamanda müəllimlərimizə Allah can sağlığı versin. Sağ olun. Əlfəna deyir. Bugünkü gün çox gözəl, tarixi, tarixdə qalan gün olacaq. 50 ildən sonra görüş təşkil edəmə, bu hər oğlana qismət olmur. Dün qalanlara can sağlığı, rəhmətə gedən sinif yoldaşlarımıza Allah rəhmət eləsin. Şəhidlərimizə də, qazilərimizə can sağlığı. Buyurun, məzunlar. Hə, buyurun. Allah canlarınızı salamat edəsin. Bu 50 ili dediyimiz kimi görüşürük. Dünən şagird, müəllim, bugün hamımız valideyn kimi, axsaqqa kimi çıxışırıq. Baba kimi. Allah şəhidlərimizə rəhmət eləsin. Qalanlarınıza can sağlığı versin. Sağ olun. Mən bütün uşaqları təbrik edirəm. Sən də şagird dostumuz, sən də təbrik edirəm. Ancaq mən bir şey qeyd etmək istəyirəm. Mən həmişə Qəhrəman müəllimdən dörd almışam. Hər oğul Qəhrəmanın dörd ala bilir. Heç vermir. Qəhrəman müəllimin vahiməsi hələ indi canımızdadır. Sağ ol. Mən dərsim həmişə bilmişəm. Heç vermir. Qəhrəman müəllim, çox gözəl, maşallah yaxşı qalmışsınız. Sağ ol. Sən şeylərin bizi saxlayır. Sumqayıqda qəyib yerlərdə. Sumqayıq qəyib də. Allah bu varlığını bizlərə göstərməsin. Əksər şəhidlərin yaxınında iştirak eləmişik, o pis günlərimizi yaşamışıq. Bəyələri, Kərim qardaşım yaxşı dedi, onlar öz qanlarını fəda verməklə bizim Azərbaycanımızı dünyaya tanıtdılar. Bəli. Sağ olun. Sağ olun. Mənim tələbəliyimin iki gözəl şahidi deyir də. Niyaz, bir də Aşim. Aşim uşaqlıq yol dostumuz. Bir həyat, həyacandan danışamıram, qonşumuz. Və indi çəkilib Azərbaycanı elə bir üçüncü nə ki, daha görmək olmur. O məni görür, mən onu görəmirəm. Aşıb xoş gəlmişəm kəndə, doğma boyunca. Sağ ol. Demək, görünmək indi biraz çətin məsələdir, aydındır. Ona görə biraz gecəyiz görükürük. Amma ki, indi elə bir şəraitdir ki, elə bir vəziyyətdir ki, hamı sosial şəbəkələrdə bir-birlərini izləyirlər. Qaldı görüşməkdir, o da bir Allah həlimşə xeyir işlər eləsin, qismət eləsin, xeyir işlər olanda biz görüşürük. Bugün də bugün bir əlamatdır gündür. Yəni 50 il bundan öncə biz orta məktəbi bitirmişik. Bugün elə bilgilən ki, bütün bu şagirdlər özlərin 67 yaşında yox, mən bəyada qeyd elədim, 17 yaşında şagird kimi təsəvvür elirlər. Onların deməkləri də, gülməkləri də, danışmaqları da elə bilginən ki, 1974-cü ili xatırladır. Və bugünkü günüzün, bugün bu tədbiri təşkil eləyənlərə mən dərin təşəkkürümü bildirirəm. Mən çox sevinirəm ki, bugün bizə dərsləyən müəllimlər də bizim aramızdadır. Bəli. Rıza müəllimi qeyd eləmək istəyirəm, Hüseyin oğlu. Çox tələbkar müəllim olur. Süleyman müəllimi qeyd eləmək istəyirəm, çox ciddi, tələbkar, səmimi müəllim olur. Qəhrəman müəllim. Qəhrəman müəllimi qeyd eləmək istəyirəm, hansı ki, Qəhrəman müəllimdən 5 almaq qeyri mümkün idi. Bəli. Onun böyük zəhmət olub bizim üstümüzdə. Bütün bunları çox sevindirici bir haldır. Mən o, bugün bizim aramızda olan müəllimlərə can sağlıq arzulayıram, uzun ömür arzulayıram. Və bizim üstümüzdə zəhməti olan digər müəllimlər, rəhmətə gedən müəllimlər ki var, onların da ruhu şad olsun. Mən onlara dərin hüzurla başsağlığı verirəm. Qəbirləri nurla dolsun. Məhəmməd müəllim, sənin
sənin səhifələrin, sənin yaradıcılığın bizim həmişə nəzarətimiz altındadır. Yəni biz o yaradıcılığı izləyirik. Çox sevindirici haldır. Sən bizə burada yaxın tarixin göstərirsən. Sən burada yaxın istedadlı adamları bizə göstərirsən. Sən o adamları ki, üzə çıxardıb göstərirsən, bu böyük bir biz üçün şərəfdir. Və biz harada oluruqsa, bu səhifəni kiməsə göstəririksə, səninlə də fəxr edirik. Sənin çəkdiyin o tarixi adamlarla da fəxr edirik. Sağ ol, sağ ol. Allah can sağlığı versin. Sağ ol, Akif, sağ ol. Bəli, biz müqəddəs yerdə yuvaradıyaq qəbristanlığında, buyurun, hacı. O gün olsun 60 illik olsun. Hamısından can sağlığı, uzun ömür. Saadet arzu edirəm. Övladların xeyri görsünlər. Allah sənə razı olsun. Əlbəttə Allah bu günü bizə qismət elədi. Sən də sağ ol. Hörmətli şairimiz. Allah şəhidlərimizə rəhmət eləsin. Şəhid yoldaşlarımıza. Sizə Allah 60 illiyi də qismət eləsin. İnşallah, inşallah. Çox sağ olun. Sən çox gözəl sənətkarsan. Bu gün kimsə nəsib olunub. Allaha şükür eləyir. Çox sağ olun. Sağ olun. Şama deyin. Məmmədlə mən də yoldaşlıq eləmişəm. Həm Rusiyada, həm burada. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Yəni zəhmət olmaz, buyurun. Möhtəşəm gündür. Aha. Həyatımda iz bıraxan gündür. Gör, 50 il bundan qabaq Allah Taala hər adama qismət eləmir belə ömrü. Yəni 67 yaşımız var. Biz xoşbəxt insanlarıq. Həm də Allah dünyasını dəyişən müəllimlərə, sinif yoldaşlarımıza, onlara qəni-qəni rəhmət eləsin. Onları anmağa gəlmişik. Birinci növbədə borcumuzdur. Bəli. Çox gözəl gündür. Yenə deyirəm, möhtəşəm gündür. Allah inşallah bizə həyat qismət eləsin ki, gələn dekadada 60 illikdə yığışaq. İnşallah. Ömür versin bizə. Bir-birimizin şən məclislərində, toylarında, uşaqlarımızın, nəvələrimizin toylarında iştirak edin inşallah. Çox xoşbəxtim. Sevinirəm. Sağ ol, sağ ol. Əmrinizə bir nasıl. Buyurun, Hüseyin ağa. Mən bu xoş sözlərə qoşuluram. Yəni, biz üçün bugün çox sevincli gündür, məsələşən bir gündür. Çox layiqli bir tədbirdir. Yaddaşlarda iz bıraxan bir tədbirdir. Təşkilatçılara da mən minnətdarlığımı bildirirəm. Çox gözəl işlədir. 50 il bundan qabaq bir partada oturduğumuz uşaqlarla. Bəli, indi biz 50 ildən sonra bir yerdə yenə eyni partada oturduq. Bəli, çox gözəl. Bəli, çox gözəl. Sevinci gün. Bəli, Allah həmişə sizi sevindirsin. Bəli, rəhmət eləsin qalanlara. Sizin, sizlərin əməyi böyükdür. Müəllimlərimizə də, qalanlara Allah can sağlığı versin. Verənlərə rəhmət. Gün o gün olsun ki, biz yenə bir 60 illikdə görüşə bilək. Allah sağlığı o günləri hazırda bizlə iştirak edən müəllimlərə də qismət eləsin. Sinif yoldaşlarımıza da qismət eləsin. Sağ ol. Mən Qəhrəman müəllimin həmişə məhəbbəti qəlbimizdə olub. Bu kişini belə çox çəkim ki, bu indiki cavan nəsil, bu insanı, bu müəllimi, əsil müəllimi tanımırlar və əsil müəllimin nə olduğunu bilmək istəsələr, onda gərək Qəhrəman müəllimin həyat fəaliyyətini, Rıza müəllimin həyat fəaliyyətini, məktəb dövrünü onlar araşdırsınlar. Bəli, əsil müəllim vaxtikən olub, indi müəyyən imkansızlıqlar, müəllim elə sıxıb ki, elə hala salıb ki, müəllim öz müəllim olmağına xəcalət çəkir bəzən.
Xoş gəlmisiniz, buyurun. Daha doğrusu bura xoş gəlmisiniz deməzdir, amma... Bilirsiniz, şagirdir. Məhrəman məllim şagirdir. Rübri qiymət verəndə deyərdik, kim 5 istəyir çıxsın bura. Kim 4 istəyir çıxsın bura. Kim 3 istəyir.